videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Salam, hər vaxtınız xeyir, media inform izləyiciləri. Xəbərləri Günel Cəbi qızının təqdimatında izləyirsiniz. Bildiyiniz kimi, bugün Azərbaycan ordusunun lokal xarakterli antiterror əməliyyatından bir il ötür. Bir il bundan öncə Azərbaycan ordusu Ermənistan silahlı qüvvələrinin və separatçılarının tör töküntülərini belə deyək ki, bir sutkadan az vaxta təmizləndi. Təxminən 23 saat 43 dəqiqə davam etdi və bu saatlardan sonra Qarabağdakı erməni separatçıları ağ bayraq qaldıraraq təslim olmağa məcbur oldular. Bununla da Azərbaycanın irəli sürdüyü şərtlərinə uyğun olaraq Ermənistanın silahlı əskərləri geri çəkilərək döyüş mövqelərini təhvil vermək məcburiyyətində oldular. Hal-hazırda Azərbaycan xalqının əminamanlığı, insanların firavan yaşayışı, Ali Baş Komandan İlham Əliyevin daxili və xarici siyasəti nəticəsində 44 günlük müharibədə zəfər çalındı. Vətənpərvərlik göstərən şəhidlərimizin, qazilərimizin, veteranlarımızın vətən yolunda canlarını fəda etməkləri nəticəsində işğal olunmuş torpaqlarımız azad olundu. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məzarları nurla dolsun. İndi isə əməkdaşlarımız tərəfindən Şəhidlər Xiyabanında 19 sentyabr lokal antiterror tədbirlərinin birinci il dönümü ilə bağlı əməkdaşlarımızın hazırladığı sujeti buyurun izləyin. Əziz və dəyərli izləyəcəyimiz, bugün 19 sentyabr antiterror əməliyyatı zamanı şəhid olmuş qardaşlarımızın xatirəsini yad etmək üçün Şəhidlər Xiyabanına media qrupu olaraq ziyarət etdik. Allah bütün şəhidlərimizə rəhmət eləsin, Allah məkanların cənnət eləsin və bu yerdə, bu məqamda mən həqiqətən də bir daha öz sözümü hər zaman deyirəm ki, yəni belə anaların evlatları şəhid olmalıdır. Öz oğlunun ruhunun istirahəti üçün Şəhidlər Xiyabanda anamız öz əlləri ilə güləkir. Ana, Allah şəhidlərimizə rəhmət eləsin. Biz sizin təəssüratlarınızı, bizim şəhid qardaşımızın anasıdır. Girərkən də diqqətimizi çəkdi. Elvin Şükürlü, şəhid Elvin Şükürlü anasıyım. 44 günlü vətən müharibəsi şəhidi. Yaxınlaşır da şəhidlərimizin il dönümləri yaxınlaşır. İndi ona görə də çalışırıq burada nə isə bir şey eləyək onlar üçün. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sağ olun, çox sağ olun. Allah sizlərdən razı olsun, vətəndaşlıq borcumuzu yerinə yetiririk. Biz əslində ailəmizi, özümüzü belə yerləyəndə Allah dövlətimizi qorusun, millətimizi qorusun, Allah ölkə başımızı, vitse prezidentimizi qorusun. Çünki şəhid ailənin hər zaman yanındadırlar, hər zaman diqqətlərindədirlər. Çox sağ olun, çox təşəkkür. Bu məqamda şəhid qardaşımızın, səbuhu qardaşımızın qardaşı Allah bütün şəhidlərimizə rəhmət eləsin, Allah məkanlarını cənnət eləsin. Buyur, əziz qardaşımız. Hamınıza çox sağ olayıram, bu günlə bura gələn insanlara da. Yəni, bugünkü günləri 19 sentyabr, yəni antiterror əməliyyatının belə deyində böyük bir rezonans görsətdi, yəni bizim dövlətimizdə, torpaqlarımızın geri qalanlarını da götürdülər. Yəni, bu 2020-ci ildə döyüşənlərimiz də var idi. Çox sağ olun, siz də gəlib əziyyət çəkirsiniz. Çox təşəkkür. Bizim xidməti borcumuzdur, vətəndaşlıq borcumuzdur. Və burada biz Şəhidlər Xiyabanının girişində bizim milli qəhrəmanımız, Sancar generalımız Polad Həşimovun qəbrini görürük. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çünki hər şey Polad Həşimovdan sonra başladı. Bizim xalqımızın oyanıqlığını biz bir daha gördük. Çünki pandemiya olmasına baxmayaraq bütün 10 milyonluq xalqımız öz sözünü dedi və etdi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Komandir əsgər üçün örnək olanda əsgər də öz
vəzifə borcun düzgün icraat edir. Həqiqətən də ali rütbəli şəxslər öz görevlərin yerinə yetirdiyinə görə bizim qardaşlarımız da şücaət göstərərək şəhid oldular, torpaqlarımızı yağı düşməndən azad etdilər. Allah bir daha bizlərə şəhid, müharibə qismət eləməsin. Allah bütün şəhidlərimizin məkanını cənnət eləsin. Qənizadə Nizat Malikoğlu, Allah şəhidlərimizə rəhmət eləsin. Bu şəhidlərimiz 44 günlük vətən müharibəsində olan şəhidlərimizdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanlarını cənnət eləsin. Amin qardaşımız bizim Biləzəri şəhidimizdir. Dəfnində iştirak eləmişik. Bacardım və bütün şəhidlərin dəfnində iştirak etmişik. Yəni bunu da özümüz üçün vətəndaşlıq borcu bildik. Allah dövlətimizi, millətimizi qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Gəl dərəfə. Məhərrəmov Məhəmməd. Valideynlər burada olmasa da şəhid qardaşımızı ziyarət etdik. Allah şəhidlərimizə rəhmət eləsin. Burada bir yazı diqqətimi çəkdi. Mən türkəm, türk əsir olmaz. Bəli, həqiqətən də türk əsir olmaz. Allah türk dünyasını qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Orxan qardaşımız da bizi üçün şəhid vətən torpaqlarından başlayır. Bizə görə səfirliklərimiz də vətən torpağı sayılır. Bizim İran səfirliyində şəhid olan Orxan qardaşımızı Allah şəhidlərimizə rəhmət eləsin. Novruzadə Hüseyn. Allah şəhidimizə rəhmət eləsin. Allah İmam Hüseynlə məşhur eləsin. İnşallah şəhid anasının, üzr istəyirəm, şəhid anasının fikirlərin öyrənmək istəyirik. Şəhid anasının təəssüratlarından bölüşmək istəyirik. Allah razı olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Sizlərə sağ olun. Allah razı olsun. Həmişə şəhid ailələrin yanında olursunuz. Bu qədər. Çox sağ olun. Hər şey. Çox təşəkkür edir. Allah şəhidimizə rəhmət eləsin. Allah məkanlarını cənnət eləsin. Şəhidimizin anası burada yoxdur. Şəhidimizin xanımı buradadır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Təəssüratımızı bölüşmək üçün eləyək bazımızı. Şəhid polkovnik leytinant Şadmanov Ekrəmin həyat yoldaşı Rəhimova Gülşən. Ekrəm lap əvvəldən özü vətənpərvər olduğu üçün hərbini seçib, hərbiçi olmağı seçmişdi. Əvvəl Cəmşid Naxçıvanist Qadına Liseyi oxuyub təhsil alıb, daha sonra Hərbi Akademiyanı fərqlənmə diplomu ilə bitirib, daha sonra isə magistr təhsil alıb. Ekrəm 23 illik xidmətində 44 günlük vətən müharibəsində iştirak eləyibdir. Cəbrailin Qubatlının azadlığı uğrunda medalları var. Daha sonra qisas əməliyyatında iştirak eləyib 2022-ci ildə. Daha sonra lokal antiterror əməliyyatı zamanı həmin Ağdamdan Xocalıya gedən istiqamətdə planlamanı da özü edib, qərargah rəisi olduğu halda döyüşdə də iştirak eləyibdir və 24-cü günü isə şəhidlik zirvəsinə ucalıbdır. Allah cəmi şəhidlərimizə rəhmət etsin. Çox təşəkkür edirik. Əslində, müdürlər vurğulayırlar ki, hər qəhrəman bir kişinin arxasında bir xanım durur. Biz bu məsələlər görəndə bu söz deyimin bariz nümunəsini görürük. Sizə çox təşəkkür edirik. Allah bizim bütün şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnətdir. Allah ruhlarını şad eləsin. Allah dövlətimizi qorusun, millətimizi qorusun, prezidentimizi qorusun. Allah bu bayrağın dalğalanmağını istəyən bütün soydaşlarımızın canlarını sağ eləsin. Çox təşəkkür edirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Baş leytenant Əliyev Vəliullah. Allah şəhidimizə rəhmət eləsin. İnşallah anamızın təəssüratlarını bölüşmək üçün sözü verək.
Allah rəhmət eləsin bütün şəhidlərimizə. Azərbaycan bayrağı həmişə ocaqlarda olsun. Allah daha şəhidlər kürsətməsin. Müharibələr kürsətməsin. Sağ salamət olsun Azərbaycan milləti. Allah bizi vəli yollarımızı da nə deyim, balam, cavandır. Ruhu şad olsun. Bütün şəhidlər ruhları şad olsun. Amin. Allah İlham Əliyevi də canını sağ eləsin. Vətənini başının üstünə Allah eksik eləməsin. Həmişə var olsun Azərbaycan milləti. Bütün şəhidlər Allah rəhmət eləsin bir daha. Çox sağ olun. Çox sağ olun. Çox təşəkkür edirik. Qarşınıza baş əyirik. Bizim şəhid əsgərimiz Manafov Qiyas Ramiloğlunun antiterror zamanı vətən uğrunda şəhid olmuşdur. Şəhidimizin anasının təəssüratlarını dinləmək istəyirik. Mən Manafova İlahə, şəhid Manafov Qiyasın anasıyam. Bugünkü gün bizim üçün ağır olsa da bir o qədər də qürur verici və fəxirli bir gündür. Bugün bizim oğullar vətən bütövlüyü uğrunda şəhid olublar. Allah bütün şəhidlərimizin məqamını uca eləsin, ruhunu şad eləsin. Siz də çox sağ olun. Var olun. Çox təşəkkür edirik. Biz xidmətinizdəyik. Çox sağ olun. Allah şəhidlərimizə rəhmət eləsin. Yaxın tarixə yazdığı sözlər var. Bir fos, bir mövqe ki, şəhid qanı və bizim əskərlərimizin tərihi ilə alınıb, tərihi ilə düzəlibsə, biz bununla sadəcə qürur duya bilərik. Allah sənə rəhmət eləsin, şəhidim. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun, baş əyri qarşınızda. Allah sizləri qorusun. Çox sağ olun, təşəkkür edin. Allah rəhmət eləsin. Allah məkanı cənnət eləsin. Biz də sizin səsinizi eşitmək istəyirik, təəssüratlarınızı görüşmək istəyirik. Şəhid Xəlil Məhəmmədin anasıyam. Balam komando, yəni əskər idi də, komandonun kəşfiyyatçısı idi. Oktyor şəhidi, şəhid oldu, ya da Xocavəli rayona qarşı istəqmətin də öyrək üçün şəhid olub, yəni bu qədər mən də hissəm edir. Sağ olun. Yəni susmaq olur, hər şeydə mi? Evin, yəni tək şəhidi, bir oğlum var idi. Rəqiqdə 19 yaşı var idi, şəhid oldu. 19 yaşını tamamın günü də şəhid oldu, bala. Belə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Allah hamısı ruhu şad eləsin. Allah məqamlarını seyrəlsin. Meyliyə vətən yolunda gedir. Vətən də sağ olsun. Mən getməyim, o getməz. Pes kim getsin. Yəni ki... Çox təşəkkür edirəm. Qismət. Allah sizə razı olsun. Çox təşəkkür edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məkanlar cənnət olsun inşallah. İndi istəyərdim ki, öz fikirlərin, təəssüratların inşallah ki, dinləyək, bölüşək. Mən nə deyim? Mənim üçün bugünkü gün danışmaq çox çətindir. Buradakı balaların hamısı bir qəhrəmandır. Bir qəhrəmandılar ki, bugünkü gün buradadılar. Qəhrəman olmasalar burada olmazdılar. Mən balamla fəxr eləyirəm desəm də. Azərbaycan fəxr eləyir. Bütün Azərbaycan fəxr eləyir. Abı bala evlat acısı çox acı bir məqamdır. Mən bir ildir gəlirəm. Bir ildir hər gün gəlirəm. Amma mən balamı tapa bilmirəm. Allah sizləri qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Elə... Allah cəmi şəhidlərimizin məqamını uca eləsin. Amin inşallah. Əslində elə bugün söz danışacaq adam varsa sizsiz. Yəni söz sizin sözünüz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət eləsin inşallah. Allah şəhidlərimizə rəhmət eləsin. Mən səhv eləməyəmsə dəfində olmuşdum. Bizim Hövsan şəhidimizi, bu qardaşımız mən dəfində də olmuşdum. Allah səhv gecə idi, axşam idi dəfin olanda. Mən dəfində işləyəcək. Düzü, mən bunu burada iştirak edeyim kimi demirəm. Yəni bizim burada xidmətimiz belə deyək də dəryadan bir damla müqayisəsində deyil. Valla mən nə deyim, sözüm bitdiyi yerdir. Bunlar vətən üçün öz canından, qanından keçmiş
hamısı oğlanlardı. Bunlar ancaq bir amalı vardı. Vətənimiz azad olsun, xalqımız rahat yaşasın, 30 illik bu işğal sona ersin, erməniləri qabaq çıxardaq da, bəsdir. Nə qədər də 30 ildir bizi da canımızı, boğazımızı yığıb bu ermənilər. Bu 44 günün müharibənin də iştirakçısıdır. İndi axırıncı antiterror şəhididir. Şimdi bildiğiniz İsmail İrmisi Xocaməddə antiterror şəhidi. Orada şəhid oldu. Xocaməddə. Allah rəhmət eləsin. Allah məkanlarını cənnət eləsin. Sağ ol. Sağ ol. Qürür duyuram. Oğlumla qürür duyuram. Qürür duyuram ki, belə vətənpərvər, belə bir zabitin anasıyam. 20 il xidməti var, zabitli xidməti. Amma qismət, bir anayam da, ana kimi istər istəməz bala itirmək belə çətindir. Atası da şəhiddir. 30 il bundan qabaqda atası şəhid olub. İndi də özü şəhiddir. Biraz çox ağırdır. Amma nə eləmək olar? Vətənimiz sağ olsun. Bayrağımız ucu olsun. Bizim də ancaq bir qalıb ki, bunları yaşatmaq. Unutdurmamaq. Sağ olsunlar bizə göstərdiklər hər cürə dəstəyə görə. Hər bir qurumdan razıyıq. Başda Ali Baş Komandanımız olmaq şərti ilə bütün qurumlardan hamısına Allah razı olsun ki, onlar öz qəhrəmanlarına lazımı qayğını da göstərlər, qiymət də verirlər. Sağ olsunlar. Çox sağ olsunlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. 23 saatda bir neçə bölgədən ermən antiterroranı yox eləmək. 23 saatda bu oğlanlar, bu qəhrəmanlar, bu canından qanından keçən bu oğlanlar 23 saatda hər şeyə son qoydular. Və ermənilər də məhv elədilər. Diqqət edən hər kəsə sağ olsun. Çox təşəkkür. Çox sağ olun. Çox təşəkkür. Alıram. Bizim antiterror tədbirindən bağlı bizim şəhidimizin qeydiyyat ünvanı olan Masallı rayon icra hakimiyyəti nümayəndəliyindən də rəhbərlikdən nümayəndəlik dəvət olunub. Çox xahiş edirik ki, onlar da təəssüratlarını bölüşsünlər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Masallı rayon icra hakimiyyətinin başçısı cənab Araz Əhmədov adından başsağlığı verirəm. Ailəyə səbir diləyirəm. Başçının adından inşallah əkir qoyacaq. Allah şəhidlərinə rəhmət eləsin. Çox sağ olun, çox təşəkkür edirik. Allah şəhidlərinə rəhmət eləsin, Allah dövlətimizi, millətimizi qorusun, Allah Cənab Ali Başqanımızı qorusun. İnşallah ki, səsi hər zaman bütün dövlətlərdən yüksəklikdə gəlsin inşallah. Allah Türk dünyasını qorusun, Allah İslam dünyasını qorusun inşallah. Allah şəhidlərimizə rəhmət eləsin. Çox sağ ol, oğlum. Düzümüzlə işimiz yoxdur, sizin səhvimiz bizi üçün düzdür. Çünki sizin evlatlarınız bir can borcu veriblər də, biz bu əvəzi vermək üçün gedib biz də canımızdan keçməliyik. İki oğul vardı, birin vətənə qurban verir, biri də bugün vətənin qulluğundadır. Gəlib bir Lali xanıma baş sağlıq. Biz elə sizin xidmətinizi, biz elə sizin qulluğunuzu. Allah köməyin olsun, Allah sizlər eləsin. Bizim borcumuzdur, analar dərk eləməlidir. Çox təşəkkür edirəm. Bu Lali xanım kimi, adlarım bilmədiyim, antiterror şəhidlərin anaları, hamımızın qabağında baş əyirəm, əzizlərim. Şəhid Tağıyevçinin anası öz təəssüratlarını bölüşmək istəyir. Əziz şəhid valideynləri, bugün anım günləri olan antiterror şəhid bağlarımızın Allah ruhunu şad eləsin. Allah analarına, valideynlərinə, vətənimizə səbir versin. Bugün mən 44 gün müharibəsinin şəhidi kapitan Tağıyev Elçinin anası olaraq boynumu borcu bilib bura gəldim. Mən elə bildim, bütün analar burada. Ona görə ki, bizim 2 ay erməni işğalında girov qalan uşaqlarımızın cəsədin antiterror şəhidləri qisasını aldı. Axı bizim boynumuzun borcu idi bugün gəlib antiterror şəhidlərini yad eləyək. Analarına təşəkkür edin. Olsun mən şəhid anasıyam. Burada bir bayraq dalğalanır. O da Azərbaycan bayrağı.
Bir dənə bayraq sancılmalıdır bura, bir bayraq. Onun altında yatan bütün şəhidlər Azərbaycan şəhidlərdir. Nə antiterror, nə 44 gün, nə... Bu bütün bir ananın içindən axan qandır. Bu gün mən boynum borcu bildim, Lalə xanım. Mən burada bir ana axını gözlədim. Antiterror şəhidləri tikilmiş bir qalanın bərpası deməkdir. Azərbaycan bugün qələbə çaldı, düzdür. Bizim qələbə çaldı vətənimiz. Ancaq onu qoruyub saxlamaq, bu belə xalqdan iradə istəyir, əqidə istəyir, vətənə etibar istəyir. Bugün aldılar, qaldı, yox. Siz bilirsiniz, bizi hər tərəfdən güdən 7 başlı əcdahalar var. Onun qabağına duran iki doğullar lazımdır. Onun qabağına duran mərd analar lazımdır. Düşmən qabağında ağlamamalıyıq biz ki, qaldan qalan vətənimizi böyüdən analar bizə baxıb irəli oğul böyütsün. Azərbaycanın qələbəsi əbədi olsun. Mən oğlumun qələbəsi ilə fəxr eləyirəm. Mənim oğlum Azərbaycanın azad şəhidi qələbəsidir. Sənin balon Azərbaycana qələbə gətirən şəhiddir. Ondan ötürü 30 il əli vətənə tərəf uzanıqlı qalan ruhları azad elədi. 200 il bundan qabaq babalarımızın rəddini azad elədi bizim balalarımız. Bu bizim qələbəmiz dağlamaq yox. Fəxrimizdir. Azərbaycan qələbəsi. Mən ana kimdirim, mənim qələbəmdir. Mən oğulsuz yaşaya bilərəm. Bunu eşidim, bərtdən deyirəm. Vətənsiz yaşaya bilmərəm. Mənim əlimdə 4 dənə balaca körpə var. Onlara vətən lazımdır. Onlar gələn il, o bir sil bir oğuldur mənə. Ancaq vətən olmasa mən girov olaram. Qadınlarımız qul olar, saçları kimin sayağında qalar. Yaşasın azad Azərbaycan, yaşasın vətənimizin prezidenti. Yaşasın vətənimizin prezidentinin arxasında duran qeyrətli hərbiçi oğullarımız. Sağ olun, Allah ruhlarını şad eləsin. Bu söz məni öldürürdü deməseydim. Çox təşəkkür edirəm. Sağ olun. Həqiqətən də şəhid anası az öncə mən vurğuladığım bir məsələni toxundu ki, yəni mən bir daha qeyd elədim ki, yəni şəhid olmaq, yəni belə anaların evlatları şəhid ola bilər. Yəni ananın danışığına, təəssüratına bir baxın ki, yəni ana elə özü bir igiddir da, mərddir da. Ana, sizin əllərinizə mən öpəcəm. Təşəkkür edirəm. Siz bizim başımızın tacısınız. Allah sizləri qorusun. Mən özü Lalə xanım bilir ki, mən biləslərdən ancaq bu sözü deməyə gəlmişəm. Çox təşəkkür edirəm sən. Allah sizdən razı olsun. Bizim balalarımızın mənim 2 ay erməni oğlumu vermədim idim. Allah bilmirdik. Bizim balalarımızı qisasın Lalə xanımın oğlu kimi oğullar aldı. Orada dırda deşikdə gizlənən saqqallılardan qisası kim aldı? Antiterror şəhidlərin balaları. İndi onlara dəyər verməmək biz analara ayıb olar. Biz burada axın eləməliydik. 44 gün şəhid anaları burada axın eləməliydik. Bir bayraq qaldırıb altında and içməliyik ki, yaşasın azad Azərbaycan. Çox təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Allah hər ürəyimdən gələn deyəndirsə, mənim şəxsimi... Həm vəzifə borcunuzu, həm vətəndaşlıq borcunuzu yerinə yetirirsiniz. Çox xahiş edirəm ki, şəhidlə bağlı təsiratlarınızı bölüşəbiz. Yəni, şəhidlər bizim başımızın tacıdır. Yəni, biz bura şəhidi ziyarət eləməyə gəlmişik və bu ailə bizim üçün artıq belə deyək də, Vüqarın əmrə ailə xanım doğmalaşıb. O, öz ailəmizdən fərq qoymur o. Bizim övladlarımız üçün bizim şəhidlərimiz bir nümunədir. Həqiqətən də Əmidli Mikal bizim hər bir gəncimiz üçün bir nümunədir. Burada digər şəhid anaları da iştirak edirlər, valideynlər iştirak edirlər. Allah bütün şəhidlərimizə rəhmət edirsin. Çox təşəkkür edirəm. Sağ olun. Allah bütün şəhidlərimizə rəhmət edirsin. Məkanlar cənnət olsun. Allah ölkə başçımızı qorusun, millətimizi qorusun. Allah bizim torpaqlarımızı əbəd eləsin inşallah. Allah bizə bir də şəhid qismət eləməsin. Şükür Allah ki, məsələ bitdi. Bu əyanı olaraq da görürük ki, məsələ şəhidlər xiyabanı cavadlaşdı. Allah qardaşlarımıza da rəhmət eləsin. Məkanlar cənnət olsun inşallah. Sağ olun. Çox sağ olun. Təşəkkür edirsiniz. Çox sağ olun. İnnəkə mücibud dəəvat, İnnəkə rəfiud dərəcat. Allahümə xillahum vəxşurhum əmən qaniyyə təvallahum ələimətil məəsumin şəhid Mikail Vüqar oğlunun ruhu şad olsun və onun timsalında bütün şəhidlərimizin ruhları şad olsun. Təbiyyət ki, Muhammed Rəmil Fatihə. Bismillahirrahmanirrahim.
Allahumma salli ala Muhammed. Allah rahmet eylesin, Allah kabul eylesin, Allah sabır versin. Ruhları şad olsun. İcaza verin. Nefretem çevirdin bakışlarını. Dam seklerde akışlarım. Günlere gerk olmuş baştaşlarının. Namusunu gayreti taşını şehitler. Nifrete çevrildi bakışlarımız. Kalı seçilerde nakışlarımız. Güllere gerk olmuş baştaşlarımız. Namusu gayreti taşı şehit. Dünyanın heyretem sana ne adınmaz. Azatlık adımdan gel ana adınmaz. Kesip yüreklerde kalan oldunuz. Unutmak olar mı sizin şehitler? Dünyanın heyrette sal oldunuz. Azadlık odunda yalan oldunuz. Keçip yüreklerde kalan oldunuz. Unutmak unutmak olar mı sizi şehitler? Gördü köksünüzü namert küllesi. Dondu dininizden vatan nağmesi. İndi yanalarım ahın alesi. Akan gözlerimin yaşını şehitle. Yanaladınız keçip yüreklerde kalan oldunuz. Unutmak olar mı sizin şehitle? Yalan oldunuz. Köçüp yüreklerde kalan oldunuz. Unutmak olar mı sizi şehit? Unutmak olar mı sizi şehit? Şehit oldu. Gözlemem ben. Gözlemem.